Yeni Azərbaycan Partiyasının Nizami rayon təşkilatı və Missiya Media Qrupunun təşkilatçılığı Ramazan ayı münasibətlə yeni aksiyaya start verilib. Missiyası xəbər verir ki, aksiya çərçivəsində rayon ərazisində yaşayan şəhid ailələri və qazilər ziyarət olunacaq. Bu gün artıq müvafiq kateqoriyada olan ailələrin bir qrupu ziyarət olunub. Aksiyanın təşkilatçılarına olan YAP Nizami rayon təşkilatının sədr müavini, Missiya Media Qrupunun rəhbəri Ramin Əhmədov ziyarət olunan şəhid ailələrinin və qazi ailələrinin problemləri ilə maraqlanıb. Dövlətin şəhid ailələrinə və qazilərə göstərdiyi diqqətdə söz açan Ramin Əhmədov bildirib ki, Prezident İlham Əliyevin çağırışlarına uyğun olaraq bu kateqoriyada olan vətəndaşlar daim diqqətdə saxlanılır. Ziyarət olunan şəhid yaxınları və qazilər göstərilən diqqətə görə YAP Nizami rayon təşkilatının rəhbərliyinə təşəkkürlərini bildiriblər. Görüş keçirilən ailələrə Ramazan sovqatı təqdim olunub. Qeyd edək ki, Ramazan ayı münasibəti ilə təşkil olunan aksiya növbəti günlərdə də davam etdiriləcək.